Sosial şəbəkələrdə polis əməkdaşı ilə sürücü arasında yaşanan mübahisənin video görüntüsü yayılıb. Görüntülərdə polisin sürücünü qucaqlayaraq yol kənarına çəkməyə çalışdığı görünür. Məsələ ilə bağlı açıqlama verən Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr şöbəsinin rəisi Rövşən Tağıyev bildirib ki, Chevroletin sürücüsü avtomobilinə əlavə vadanlıq quraşdırdığı üçün saxlanılıb. Ona maşının duracağı aparılacağı bildirilib. Bu zaman sürücü polisə təbiiyyəsizlik göstərib və özünə xəsarət yetirmiş məstəyib. Cəhətin qarşısı alınıb, həmin şəxs barəsində isə protokol tərtib olunub.